Ya Rabbi xirab emətü çirkey, Ya Rabbi baş emətü başdır lepkey, Ya Rabbi sax emətü parezi, Ya Rabbi nisax etmətü saxkey, Ya Rabbi nisax etmətü saxkey, Ya Rabbi nisax etmətü saxkey, Ya Rabbi etnaf meda mayu bari xunada evidini, Ya Rabbi tül bərşirinkey, Ya Rabbi tütşil bərşirinkey, Ya Rabbi tütşil bərşirinkey.